Cənubi Koreyada COVID-19 infeksiyasından tam müalicə almış 95 nəfərdə yenidən koronavirus aşkarlanıb. Ölkənin xəstəliklərə nəzarət və profilaktika tədbirləri mərkəzinin məlumatına deyilir ki, həmin şəxslərdən COVID-19 infeksiyasının müəyyən edilməsi üçün götürülmüş analizlərin cavabları müsbət olub. Səhiyyə qurumları bu cür halların qeydə alınmasının müalicəsi başa çatıb sağlam bütün şəxslərin yenidən virus testindən keçirilməsini aktuallaşdırdığını bildiriblər. Virusoloq və epidemioloqlar isə həmin adamlarda virusun yenidən aşkarlanmasının təkrar yoluxma və ya düzgün aparılmayan müalicədən deyil, bədəndə virusun fəallaşma ehtimali ilə bağlı olduğunu söyləyiblər. Onlar COVID-19 virusunun orqanizmin müəyyən hüceyrələrində gizli qala və yenidən aktivləşərək tənəffüs orqanlarına hücum edə biləcəyini güman edirlər. Qeyd edək ki, COVID-19 infeksiyasının meydana çıxdığı yeni vaxtlarda Cənubi Koreyaya yoluxanların sayına görə Çindən sonra ikinci idi. Amma sosial izolyasiya və xüsusən ölkənin test etmə imkanları sayəsində Cənubi Koreya virusun sürətlə yayılmasının qarşısını ala bilib. Son məlumata əsasən ölkədə virusa yoluxanların ümumi sayı 10.480 nəfərdir. İndiyədək 7.000-dən çox xəstə sağalaraq xəstəxananı tərk edib. Son 2 sutka ərzində yeni yoluxmaların sayı 30-dan aşağı olub. Halbuki fevral ayında bu rəqəm bəzən 900-ə çatırdı. Xaricdən virus axınının qarşısını almaq üçün aprelin 1-dən etibarən ölkəyə gələn bütün sərnişinlər 14 günlük məcburi karantinə cəlb olunur. Son 2 həftədə ölkədə qeydə alınmış 1000 yoluxma faktının təxminən yarısı xarici mənşəlidir.